isim gələr çıxırıq. E, many e-dən sonra sayılan tək isimgələr, yəni many years bərabərdir many year. e yerə. Yanlışdı, yəni yer olmalı idi. DL of olmalı idi. Maşından sonra təbii ki, cəm gəlməz. Cavab a number of years, çox illər. B variantı. E, deməli, burada yəni, baxmalıyıq ismə. Həm a e artikl sizə kömək edir orda ə e, DNA containing nucleus. Demək, nucleus orada tək . Ona görə bos işlədə bilmərik. A variantı yanlışdır. Nandan sonra isim gəlməz. D variantı yanlışdır. Eee, sonra Ədə azərstan sonra isim gəlməs person var. Y variantı yanlışdır. Qaldı B və C variantı. İkinci tərəfdə person sayılabilən tək isim olduğu üçün təbii ki ən azir işlədəcək. Çünki mən orada azir işlətsəydim və onun artiklı person artiklı ilə harmononda cavab olacaq C variantı. Am burda yenə məsələ saydadır. Say plus isim, cəm ismin harda gəlir dedik. Bir daha təkrləyək. Ən azirdən sonra gəlirdi, başqaya əlavə dedik. Məsələn, daha 5 dəqiqə təhə əlavə 5 dəqiqə. Ə, sonra səmdan sonra gəlirdi tərcüməsi hardasa təxminən olurdu ki, burada yoxdur. Yəni burada olanlardan yalnız everydən sonra gəlir. Hər deməkdir. Məsələn, yadınızdadsa biz qaydanı keçəndə demişdik. Every four years hər 4 ildən bir ya hər 5 tələbədən bir, hər 11 yeniyətmədən bir every düzdür. Yəni burada yenə deyirəm əvəzliklərdən every idi, any az idi, some idi ə, ki özündən sonra say ə, plus cəm isim gələ bilərdi. Məsələn several da, az da oldu. Belə bir qaydamız yox idi əlçədə 2-də. Cavab D variantı ə 4-cü testdən 8-lə baxırıq. Ə, deməli, hansısa bir yerdə nənə şirkət ətrafında istiraət üçün restoranlar olan, ə, deməli spacious, geniş yeri və boşluq var idi istiraət etmək üçün. Boş əraziyəm yəni, burada otaq mənasında deyil, boşluq, boş yer mənasındadır. Ə, və room boş yer mənasına sayılmır. Ona görə eynən işədə bilmərik. Deməli B variantı yanlışdır. No room deyib məricin tərcüməyinin nə deyir? Genişdir, spacious. Əgər genişdirsə necə? Yəni boş yer olmaya bilər. Tərcümənin düz gəlməyəcək. Yəni genişdirsə deməli boş yerə nə qədər də çoxdur? Olacaq lots of və ya a lot of. Cavab D variantı ə uh, 20-də deməli time təkdədir. Deməli, a great many of-dan sonra cəm ism gəlməlidir mütləq. Ə uh, n number of-a bərabərdir, yəni tərcümə cəhətdən uh, yenə n number of-dan sonra cəm ism gələrdi, çoxlu deməkdir. N number of yenə -yəni, eyni ilə. E variantı I spent almost my time yenə yəni, tərcümə ilə də düz deyil, həm də tərcüməni düz gəlmir. Yəni almost my mind demirlər ki, mənim vaxtım. Məsələn, almost two months olardı, olar da, demək o, təxminən 2 ay ə, kimi, yəni zaman müddətini söz dəqiqliklə gələrdi almost my time ifadəsi yanlışdır. Ə, cavab olacaq, ə, deməli ə, A variantı, çünki m e, e, Dilov, a good tilov, a great tilov tənzərə sıyılmasım gəlir və burada da tərcümədir ki, mən vaxtımın çoxunu e, sənin haqqında düşünməyə sərf edirəm gecələr. Yəni a good tilov düzgün cavabıdır. A variantı sıyılmasımla işlənir, time də sayılmır. E, 24 yenə yəni, tərcümə edir ki, onlarla tanış olan heç kimə onlar ideal cütlükmüş kimi görünmür. Yəni Onlarla tanış olan istənilən kəs onların ideal cütlük olduğunu düşünmür. E, deməli, düzgün cavab olacaq anybody, çünki istənilən kəsdən danışır. Həm həm də ki, nobody they don't appear ikinci inkar olacaq bu halda, çünki orada they are acquainted with olan yerdə inkarı gələ bilərdi. Amma tərcümə ilə də nobody orada düz gəlməyəcək və ikinci inkarı olacaq. They don't appear to be an ideal couple to anybody. Sadəcə orada anybody-dən sonra z are acquainted with him. Anybodynin təyinidir, yəni açıqlaması verib, istənilən mənasında da təsdiqləşləndiyi üçün cavab B variantı. Təsdiqləyirəm, sorry. Z don't app 1 to be an ideal couple to anybody cümləsidir bu, yenə yəni deyirəm. Yəni orada don't-dan sonra not-dan sonra inkar dəşlənib nobody-yə bərabərdir. Yəni onlar heç kimə ideal cütlükmüş kimi görünmürlər. Kim onlardan tanış olursa, fərqi yoxdur. Yəni heç kimə onlar idealmış kimi görünmür. Bəlkə